Azərbaycanda müasir iqtisadi reallıqlarda biznesin tələbləri və gələcəyə dünyada idarəçilik trendləri baxımından Gəncədə disput edilib. Peşəkar idarəçi Fəxri Ağayev Azərbaycan Dövlət Aqrar Universitetində müəllim və tələbələrlə yanaşı Gəncədə fəaliyyət göstərən menecer və marketoloqlara mövzu ətrafında ustad dərsi keçib. Azərbaycanda biznesin inkişafı, müasir idarəçilik sistemlərinin tətbiq edilməsi, ölkə məhsulları və xidmətlərinin daxili müştəriləri məmnun edəcək şəkildə istehsal və təqdim edilməsi üçün daim müxtəlif yollar və sistem üzərində işləməyin önəminə toxunulub. Çünki biznesin inkişafı ancaq sahibkarın düşüncə tərzinə bağlıdır. Şirkət sahiblərinin sözlərini maarifləndirilməsinin vacibliyinə toxunan təlimçi, sahibkarlıq və idarəçiliyin tamamilə fərqli peşələr və fəaliyyət sahələri olduğunu vurğulayıb. Güclü komandası, müştərilərlə doğru ünsiyyət quran, daim idarəçi və əməkdaşlarını gücləndirən şirkətlərin daha da güclənəcəyinə diqqət çəkən Fəxri Ağayev, satıcılarını yetişdirməyən, müştərilərlə uzunmüddətli və möhkəm əlaqə qurmayan, fəaliyyəti ulduzlaşmış və sistemə qarşı çıxan insanlara bağlı olan maliyyə analizi olmayan şirkətlərin isə çökməsinin qaçınılmazlığını dilə gətirib. Universitetin Menecment və Aqrar Marketing Kafedrasının təşkilatçılığı ilə reallaşan görüş diskussiya şəraitində davam edib.